Mən Sənan Aşırov, travmatoloq, ortoped. 2019-cu ilin fevral ayından artıq müalicə və müayinələrimizi Funda Hospitalın yeni binasında aparırıq. Funda Hospitalın yeni binası travmatoloji, ortopediyaya aid son bütün avadanlıqlarla təchiz olunub və bu cür xidmətlərimizlə 24 saat travmatoloji, ortopediya xidmətlərindən insanlarımızın xidmətindəyik. Hər hansı bir problemlər olarkən 24 saat Funda Hospitalının yeni binasında bizə xidmətimizi göstərə bilirik.